Salam əziz dostlar, nəhayət ki, aprel ayının 19-u gəlib yetişdi və nəhayət ki, çoxdandır gözlənilən Don Marleone filminin təqdimatı bu günləri həyata keçəcək. Uzun çəkən həsrətdən sonra muradımıza qovuşduq, belə deyək. Bizə necə idi film? Yaxşı idi, yəni daha mükəmməl ola bilərdi. 1-2 səhvlər var idi. Filmdə nələri bəyəndin, nələri bəyənmədin, zəhmət olsa qısaca onlar barədə deyin. Filmdə 3 dənə əsas şeyi bəyəndim ki, Made in China, Made in Rusiya, bir də sonda da Made in Azərbaycan söhbəti. Orada... Çox açıqlama, istəyirsən. Hə, okey, oranı bəyəndim. Bəyənmədiyim 1-2 səhvlər vardı, məsələn, köhnə metro. Ya girib içi təzə metro olması, sonra çıxanda yenə köhnə metro, sonra yenə təzə metrosu. 2-3 orada belə şeylər var idi. Bəs nəyi bəyəndin? Filmdə xüsusilə nəyi bəyəndin? Filmdə əsas filmin senarisini bəyəndim. Yəni, həqiqətən çox mükəmməl işləmişdilər senarisində. Yəni, dərin məna var idi. Yəni, ona baxıb mütləq onu başa düşmək olar. Mənim üçün olsun filmdə ən çox Okaberin trekini bəyəndim. Sonda gedir. Hə, o da əlaydı. Neçə ulduz verərdin bu filmi? 10 ulduzdan. 7 deyərdim. 7 ulduz. 7 deyərdim, bəli. İndi isə mən film haqqında fikirlərimi deyəcəm və ilk növbədə filmdə bəyənmədiyim nöqtələrə işarə edəcəm. Filmdə bəzi havadan olan çəkilişlərin keyfiyyəti aşağı idi, xoşum gəlmədi onlardan. Filmin rəng korreksiyası bəyənmədim. Baxmayaraq ki, teaser və trailerdə çox bəyənmişdim filmin rənglərini, amma bəzi kadrlarda, xüsusilə metroda aktrisa Zarina Qurbanovanın qarşıda səhnə ki vardı, orada bəyənmədim. Bəzi yerlərdə hətta işıqlanma xoşa gələn deyildi, nəsə qaranlıq düşmüşdü orada səhnədə. Üstəgəl müsabiqəmizdə qalib olan Mirzağan da dediyi kimi, mən bu nüansa fikir vermədim, amma orada köhnə ya da ki, yeni metro vaqonuna girirlər. Çıxanda isə o vaqon dəyişir. Ya köhnəyə girib təzəsindən çıxırlar, ya təzəsinə girib köhnəsindən çıxırlar. Hər dördü olur. Hər dördü olur. Birinci köhnəyə girirlər, içəri təzə olur. Qız çıxanda köhnə vaqon olur, amma oğlanlar orada qalanda təzə vaqon. Yəni, belə bir nüanslar var filmdə. Filmdə bəzi sosial problemlər barədə mesajların verilməsi
Həmçinin Azərbaycanın dahi şairlərindən sitatların gətirilməsi də təqdirə layiq idi. Filmdə bəyəndiyim cəhətlər hansı idi? Mən indiyə qədər heç bir yeni çəkilən Azərbaycan filmlərində bu bucaqlardan çəkiliş görməmişdim. Heç bir Azərbaycan filmində bu qədər döyüş səhnələrinin üzərində işlənildiyini görməmişdim. Döyüş səhnələri möhtəşəm idi, mənə ləzzət elədi həqiqətən. Və unutmamış onu da deyim ki, filmdə bəzi yerlərdə dublyajı bəyənmədim. Tam olaraq aktorların ağız hərəkətləri ilə üst-üstə düşmürdü səsləndirmə. Bu kimi çatışmazlıqlar var idi. Filmi başqa bütün cəhətlərindən bəyəndim. Amma yenə də deyirəm ki, bu film başlayanda mən daha çox action gözləyirdim. Film biraz sakit başladı. Amma tez-tez burada kadrlar dəyişir. Filmin əvvəli bir cür başlayır və filmin sonunda siz görəcəksiniz ki, tamamilə gözlənilməz bir hadisə olacaq filmin sonunda. Bəziləri bəlkə buna peşman olacaq, bəziləri deyəcək, sən demə belə imiş hadisələr. İndi mən bunu açıqlamaq istəmirəm, filmi izləyəndən sonra biləcəksiniz. Ümumilikdə bu filmə 10 ulduzdan nəzərə alsam ki, Elmar Bayramovun ilk tam metrajlı işi idi bu, Don Marleone. Mən bu filmə 7-8 ulduz arası 8 ulduz verərdim. Elmar Bayramovun ilk işi olduğuna görə və möhtəşəm döyüş səhnələrinə görə, çox bəyəndiyim keçidlərə görə, keçidlər bu filmdə əla idi, sırf bu cəhətlərinə görə filmə 10 ulduzdan 8 ulduz verirəm və hər kəsə xatırladıram ki, film haqqında səsləndirdiyim fikirlər mənim şəxsi fikirlərim idi. Tövsiyə edirəm ki, siz də kinoteatrlara gedib Don Marleone filmini izləyəsiniz və film barədə şəxsi fikirlərinizi bu videonun rəylər bölməsində qeyd edəsiniz. Özünüzə yaxşı baxın, hələlik.